Qarədçiylar Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 76-cı sessiyasının yüksək səviyyəli həftəsində BMT-nin baş katibi Antonio Guterres ilə görüşüb. Ceyhun Bayramov BMT baş katibinə işğaldan azad edilmiş ərazilərdəki vəziyyət, Ermənistanın törətdiyi dağıntılar və mina təhlükəsi barədə məlumat verib. Nazir həmçinin Ermənistanın hələ 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən 4000-ə yaxın Azərbaycanlı barədə bu günədək heç bir məlumat vermədiyini və bunun qəbul edilməz olduğunu vurğulayıb. Baş katib António Guterres Azərbaycan prezidentinin qoşulmama hərəkətinin sədri qismində irəli sürdüyü COVID-19 pandemiyasına qarşı qlobal əhəmiyyətli təşəbbüslərini yüksək qiymətləndirib. Baş katib həmçinin dayanıqlı inkişaf məqsədlərinin icrası sayəsində Azərbaycanda milli səviyyədə görülən işləri təqdir edərək BMT-nin bu istiqamətdə ölkəmizlə əməkdaşlığın daha da dərinləşməsinə marağını ifadə edib. António Guterres o cümlədən Azərbaycan prezidentinin təşəbbüsü ilə həyata keçirilən COVID-19 pandemiyası ilə mübarizəyə Roldan Baş Assambleyanın xüsusi sessiyasının əhəmiyyətini vurğulayıb. O, Ermənistan-Azərbaycan münaqişəsinin humanitar fəsaddarının aradan qaldırılması və regionda davamlı sülh və təhlükəsizliyin təmin olunmasının vacibliyini vurğulayıb.